Değerli beyler, hoş geldiniz, sefa getirdiniz. 21 Azər məsələsi ortaya gələndə demək ki, mən baxıram bu günlərdə, görürəm ki, bu 21 Azər məsələsində bu günlərdə çox eybəcər yanaşmalar oldu. 21 Azərdə nə oldu? 21 Azərdə 1945-ci ildə yox, ondan demək ki, hətta 20 il öncə, 21 Azər günündə İran adlanan yerdə oranın parlamanına bir qanun apardılar. Şiforiyyətli, tez təhsili. Orada Türk hakimiyyətini alıblar, veriblər Farsa. Türk hakimiyyətini alıblar, Qacar sülaləsindən 21 Azərdə. Dövləti veriblər Farsa İngilislərin himayəsinə. Yəni, Türkün qara günü İran adlanan yerdə buradan başlanıbdır. Baxmayaraq buna ki, o zamanki padişah, Əhməd Şah, Qacar padişahı, gənc bir oğlandı, demokratdı və o zaman ona Fransada olanda Mustafa Kemal Atatürk məktub göndərir. Sən Türk padişahısan, sənə ordu verirəm. Qayıt hakimiyyətini götür, dövlət başqadır. Amma bu gənc adam, ətrafındakı olan Farslar bunu yoldan çıxardırlar. Və o cümləni mən istəmirəm deyən, bu günlərdə Farslar da onu çox şişirdirlər ki, demək ki, mən, yəni beləncə, Türk olan padişah ona gələn bir təklifi yabancı bir təklif kimi. Yəni bu adam öz türkücünü başa düşmürsən, türksən, türk padişahısan. Və burada oturmağında bu rahatlıqla olmayır. Və dövlət quşu Azərbaycanlıların əlindən, türklərin əlindən uçur, hələ də gedib İran adlanan yerdə ayrı yerlərə çəkir. Sonrası 21 Azər gələndə, sonrakı 21 Azərdə ikinci dünya savaşından başlayır. Yəni bu günlər baxırsan yazırlar mediada, saytlarda filan ki, bəli, bunu Stalin deyir. Stalin Azərbaycanlının və Azərbaycan türkünün və türk dünyasının birinci düşmanlarından. Yəni Stalin o qədər represiyalarda Doğu Türkistana dəş türk öldürüb ki, bu istəməzdi Azərbaycanın güneyində də bir türk dövləti olsun. Və Azərbaycanın üzərində bugünkü cümhuriyyətdə milyonlarca insanı bu represiya məruz qoyubdu Azərbaycan ziyalıları və türk adıyla, pan-türkist adıyla öldürübdü. Azərbaycanın güneyində şəraitdən istifadə edərək Azərbaycanın güneyində yaşayan ziyalılar istəyirlər ki, bir hərəkətə keçsinlər. Ondan öncə də İran adlanan yerdə hərəkat var idi. Hətta deyə bilərək partizan hərəkatı var idi. Amma Sovet hakimiyyəti çalışır ki, bunun üstünə qonsun. Yəni bu ingilislərin də, rusların da bir siyasəti var. Bunlar çalışırlar ki, dünyanın o medianın, ya bugünkü mediada rusların da, komünistlərin o reklamları çox güclü olublar, agitator olublar. Belə istəyirlər, göstərirlər ki, yine də deyirlər. Filan yerdə filan şey dəbərməzdi əgər Stalin istəməsiydi. Nə istəməsiydi? Stalin 10 milyonlarca insanı demək ölümə verdi faşistlərin əlində. Nazilər gəlib demək ki, az qalırdı Moskviyə hələ bu Molotovla almanlarla dostluq elan edir, dostluq. İspaniyada komünistləri qırırdılar, bu demək ki, Molotovla və Hitlerlə dostluqlarını emin. Bu cümrünü gizlədirlər. Hitlerin ən yaxın yandaşı, dostu Stalin edir, müavilələr var, bugün gizlədirlər. Demək ki, Sovet İttifaqında, Sovet zindanında, həbsxanasında əsarəti alınmış Azərbaycan türklərdə onun üstündə və başqa türk xalqlarına ölümə verdi. Azərbaycanın demək ki, onlar ki, represiyada öldürə bilməmişdi. Sonradan türkün demək ki, adlı insanlarını bunlar cəbhədə öldürdülər. Və cəbhələrdən qayıdan türkləri də yenidən zindana aldılar, xalq düşmanı kimi öldürdülər. Və xaricdə qalan türklər də, Azərbaycanlar üstündə olanlar da, onlar da Avropada gizli yaşayırdılar, Amerikada gizli yaşayırdılar. Mən son illərdə Vaşingtonda o zamandan qaçan türklərin məzarlığını gördüm. Bunlar Azərbaycanda burada nə var? İstalinin qorxusundan. Amma bu gün nə olurdu? 21 Azər hərəkatında Amerikalılar da, indi bu günləri biz düz deyik, biz Batı Alyansındayıq. Amma Batı Alyansında gərək görək ki, bizim milli mənafiyimiz, dövlətimizin mənafiyi, xalqımızın mənafiyi və əsas türkün, türkün mənafiyi nədir? Yeri gələndə, yeri gələndə. Türk uçağı da bıraq, Azərbaycan vertolyotu vurdu, o vertolyot ermənin döyür, o rusundur. Azərbaycan vurdu, otur yerində, oturarsan yerində, keçdi vuracaq. Cənab Prezident, Erdoğan da əmr edib, vurub, əcəb edib, əlinə sağlıq. Və Batı dünyasının üzünü ağ elədi. Amerika, Avropa qalmışdılar, Putin bu gün Kirmə girirdi, bu gün Ukraynayı yaxalamak istəyirdi və bu uçağın düşməsi ilə siz gördünüz ki, Moskva Rusiyanın üzündən asıldı və bu Putin kimimiş. Bu hələ də yenə bir dənə küçük, bir kiçik GG5-dir. Bu adam başqadır, onu nə cür yaradı, böyüdüklər başqadır, tərbiyəsi başqadır.
Azərbaycanın güneyindəki olan 1945-ci hərəkatı Azərbaycan türkləri öz istəyi ilə istəyiblər yola salsınlar. Və o hərəkata xiyanət edənlər bir, Stalindir, iki, Amerikada İngilisdir, üçüncü, İran adlanan yerdə dövlət yox idi. Tehran rejiminin generalları Ruslar, İngilislər, sonra Amerikalılar gələndən sonra bunlar, xanımlar da bağışlasın, o çadırları mən xanımlar kimi, qara çarşab edib qaçmışdılar. Generallar, ordu yox idi. Şvarçkov, sonraki Körfəz savaşındakı Şvarçkovun atası. Amerikalıların tapışırığı ilə gəldilər demək ki, Tehran ordusunu bir-birinə yapışdırdılar ki, gedin azadam, soğuk savaş başlanacaq. Və Ruslar da arxadan Azərbaycanlıları vurdu, bu xalqlar atası. Nə xalqlar atası? Bu günləri Azərbaycan türkləri bunu bilmirlər, tanımırlar. Və hələ də təəssüflər olsun ki, İran adlanan yerdən olan komünistlər bu günləri dururlar, bu 45-ci ildəki hərəkat, pişəvəri hərəkatını özünüzlə diləşdirirlər, yəni bizim elə hərəkatımış, elə döyürdü. Seyid Cəfər Pişəvər deyir ki, bu hərəkat sinif hərəkatı deyil, bu milli hərəkatdır. Milli hərəkatın da, milli deyəndə millət deyirsə, Azərbaycan türkünün hərəkatıdır bu. Azərbaycanlılar nədən Tehran rejiminə və Tehrana qarşı çıxır? Baxın, şuuraltı bir məsələ var. Azərbaycanlılar Təbrizdə, Ərdəbildə, Urmiyədə bilirdilər ki, dəfələrlə bu Tehrandan gələn ordular Azərbaycan türkünü vurur. Dövlət gedəndən sonra Azərbaycanlıların başına hər yan hərinə gəlir. Təbriz vaxtı ilə şərqin ulduzu idi. Ərdəbil də demək gəlişmiş bir şəhərdir. Dövlət gedəndən sonra söylədim sizə, Ərdəbil, Təbriz və orada fəaliyyətdə olan ziyalıları da məhv eləmişdilər. Amma Rus ordusu, İngiliz ordusu girəndən sonra Tehran yönətimi zəifləmişdi. İngilislər çox çətin bir hala düşmüşdülər. Ona görə də Azərbaycanda olan hərəkat siyasi bir faza keçməli idi. Bəli, bu günlərdə deyirlər ki, İstalinin ordusu orada idi. Bir iddia adamı da ora yardıma göndərdi. Sən nə yardıma göndərdin? Azərbaycanlar gözlərini açıb qayıb baxmalıdırlar. Ora yardıma gedənlər Azərbaycan bugünkü Cumhuriyyətdən, o zamanki Sovetin tərkibində olan Sosialist Respublika Azərbaycan, yəni Azərbaycan türkləri, Azərbaycanın quzeyindən ziyalılar, siyasilər gedirlər o yana yardıma. Amma bu günləri tribunalardan belə biləyirlər, yox, onları İstalin, heç İstalin istəmək, orada neçə Rus var idi, o hərəkətdən neçə Rus öldürülübdi. Azərbaycanın quzeyindən gedən qardaşlar və mən bu gündə əminəm ki, yarın, Azərbaycanın güneyində hərəkat bugünkündən də artıq rah. İrəlləsə, heç Bakıdan da, Ankaradan da kimsənin qarşısını almaq olmayacaq, bu türklər ora qoşacaqlar. Bu günləri çoxlar çalışırlar. Çoxları çalışırlar, deyələr ki, Azərbaycanın güneyində nə olur olsun, bizə nə? Azərbaycanın güneyi başqa, quzeyi başqa, elə bir şey yoxdur. Elə bir şey yoxdur, bunlar belə qandırmalardır. Türkiyədə də bəzi vaxtlar yanlış siyasətə yol verdilər. 90-larda biz söyləyirdik ki, bax, bu bəbək qatilləri, bu PKK-ni, bu teröristləri barındırmayın. Bunların axırına çıxmaq lazımdır. İraqda olan türkmənləri dəstəkləmək lazımdır. Mən o qurultaylarda demişəm. Onları dəstəkləmək lazımdır. Xanım Tansu Çiller o zaman istəyirdi Bofer zonası yaradan, o vaxt yaratmalı idi Bofer zonasını. Bu günləri gözümüzün qabağında üzdən İraq, birisinin kuklasının birini yaradıblar İraqın qüzeyində. Azərbaycan demək ki, Türkiyədə yaratmaq istəyirlər, Türk dövləti yaratmaq istəyirlər. Bu birinci, biz Azərbaycanın güneyində yaşayan insanlara qarşıdır. Türkiyə Cumhuriyyəti dövləti özünü qoruya biləcək, ordusu var. Və başqaları, amma bu Kürdün əlinə silah verib, siz bilirsiniz ki, indi PKK, Qəndir dağından inən o PKK-nın o terörist adamları hara gedir, Qalqan Duran Ali haradadır, o birisilər haradır. Azərbaycanın güneyinə soğulublar, Tehran rejimi burası, bu günləri Rus, Kürd, və demək ki, İraq yönətimi, Bəğdad yönətimi birgə işləyirlər, Başar Əsəd də üstəlik. Hamısı da Türkiyə qarşıdır. Mən bu tribunadan demək istəyirəm ki, Azərbaycanda, Türkiyədə və Azərbaycanda da son günlərdə gördük, irticanın yuvası Bakının kətlərində özünü göstərdi. Biz bunu İran adlanan yerdə görmüşük. Bu gün Allahu Əkbər deyən adamlar yalan deyirlər. Onlar Allaha da qarşıdırlar, dini də istismar edirlər, dövlətə də qarşıdırlar. Əgər sən oturacaqsan filan kənddə Allahu Əkbər deyəcəksən, cinayətkarların şəklini qoyub, bayrağını qoyacaqsan, bəli, Azərbaycanın güneyində olan 30 milyondan artıq mən əminliklə deyirəm. Bir güneyli olaraq deyirəm. Bu məsələni gündə azı 18 saat izləyirək deyirəm. Azərbaycanın güneyindəki hərəkat layiq hərəkatdır. Sayın Cumhurbaşqanı Cənab Tayyip Erdoğan Misirdən
Ehevan-ı Müslümin, Müslüman Birliği, Kardeşler Birliği'nin Mısır'da haşimiyette olan zaman dedim, ben Müslümanım. Amba layık bir öğretim başçısıyam. O zaman çoklarında hoşuna gitmedi. Ona göre de Azerbaycan'ın güneyindeki harekat layık harekattı. Dünyevi harekattı. Modernidir, sağdaşdı. Başı kətlərində o kət ki vardı ki orada Nərdarandakılar oturan onlar dünyevi adamdılar. Onlar irticacıdılar. Onlar cinayetin əlidirlər. Tehran'dan barındırmış Tehran'ın. Ve ne oldu? Başı kətlərində onlar oyunu çıxardandan sonra Tehran'ın demək ki o qondarma məclisində başladılar onları ağlamağa. Ve Erdəbil'de onları yas tutturdular. Ve Təbriz'de bizim konsulluğa karşı yine hücuma başladılar. Biz vaxtıyla size demişdik ki bunları bunlarla kardeşlik olmaz. Bunlarla salam əli deyilsin, həməcə gəlir, sən də öz Klaşnikovu əlində saxlayasan. Və bu günləri gördü Türkiyədə neynədilər. Heç kəsə rəhm eləmədilər. Mənim sözümün canı budur. O Pişəvəri hərəkatı, 1945-ci ildəki hərəkatı, vuranlar da o gün bəlli idi, bu gün də bəlli. Bu gün Tehran rejimi çıxır, bir iddəni bu İsveçə cəhdə göndərir. Göndərir bir adamları ki, köhnə kommunistlərlə otururlar bir yerdə ki, Azərbaycan dərdləri varmış da, amma Türkiyənin adı gələndə, əlbəttə ki, bu günləri əgər Türkiyə Cumhuriyyəti Dövlətinin prezidentinə qarşı kimsə bir dənə etikadan kənar küsür desə, biz ona qarşıyıq. Biz dövlət başçılarımızı, dövlət ətributlarımızı, milli rəmzlərini, hamısını qorumaq məcburiyyətindəyik. Rəhmətli Zeyid deyirdi ki, belə eləməyin ki, Azərbaycanın güneyindəki qardaşlarımızı köməyə çağıraq. O zaman ki, Tehran rejimi Xəzərin bu başına gəlmişdi, bir, rəhmətli Heydər Əliyev dedi, belə olsa cənublu qardaşları köməyə çağıraq. İki, üç gündən sonra Türk ulduzları Azərbaycan səmasından uçandan sonra Tehran rejimi ki Amerikanı belə mələdir, belə getdi da yox oldu Türk ulduzları uçandan sonra. Yəni sözümün sonunda Azərbaycanın güneyində 35 milyondan artıq Türk yaşayır. Bunlar Türklər. Orada böyük bir hərəkat var son həftələr içində görürüz. Milyonlar insanlar Sayın Konsulun düz söylədilər. Fransada bir partlayış olacağı dünya ayağa qalxıyor. Amma 30 milyon Türk'ün qanlı tökənləri özlərinə yandaş hesab edirlər və onların qara qüvvəsi olur, filanların qara qüvvə deyirlər onlara. Dayı demək ki, bu Amerika ordusunun bir parçasıymış. Bir çıxın da Rusun qabağına. Və niyə çıxar? O qara qüvvəni çıxar da Rusun qabağına. Elə bilməzsən hatta. Ona görə bu günləri Azərbaycanın güneyindəki olan hərəkatın, bəli, onun mənəvi dayağı Ankara'dır. Onun mənəvi dayağı Azərbaycan Cumhuriyyəti dövlətidir. Nərdaran kimi kətlərdən qalxanlar bilirlər ki, birinci, Azərbaycanın güneyinə atılır o güllələr. Onlar hansı havadadırlar biz bilirik. Bugünkü Azərbaycan Cumhuriyyəti dövləti Azərbaycanın güneyində olan insanların hamısının ruhu cadır. Niyə? Laikdir, sekulardır, moderndir, sağdaşdır və hansı alyanslardır o da bəllidir. Azərbaycanın güneyindən olan insanlarımız ayıq olmalıdır. Bilməlidirlər ki, bu günləri çox yerlərdə köhnə kommunistlər yenə sıxırlar Türkiyə Cumhuriyyəti dövlətini və Azərbaycan dövlətini sual altına aparırlarsa, onlar bilməlidirlər ki, Pişəvəri hərəkatının o mənəvi rəmzi budur. Hərəkat milli hərəkatıdır. Orada şəhid olanlar 70 mindən çox insanı şəhid ediblər. Və 10 minlərcə insanı sürgünə salır. Sürgünə gedənlər də insan İstalinin əlində məhv olurlar, başda Pişəvəri olmaqla. Onu öldürürlər. Faktlar var. Onu da öldürürlər. Ona görə də Azərbaycanın güneyindəki hərəkat Türk hərəkatıdır, milli hərəkatdır. İnsanlarımız gözlərini açıq saxlamalıdırlar. Tehran rejimi çox cinayətkar rejimdir. Özü də bu günləri hər şey görülür. Bu günləri Rusun yanında oturan Tehran rejimi. Dünənləri Putin ağzını açmışdı. Putin'in nə olduğunu kim bilir? Nə olduğunu Putin'in kim bilir? Dünənləri ağzını açmışdı ki, bir ədəbsiz danışır ki, o Jirinovski onun çırpaq üzüdür. Bu adam Türkiyə Cumhuriyyətinə qarşı, Türk millətinə qarşı, Azərbaycana qarşı nə cürdürsə, bu hələ də Rus imperiyasının yuxusunu görür. Qafqazın bu yüzünə gələcəkmiş, ondan sonra nə edəcək istəyirdi bunu da. Gürcüstana girəndə bunu ağlından keçirtmək istəyirdi. Amma Azərbaycan Cumhuriyyəti dövləti buna izin vermədi. Güneydəki hərəkatımız milli hərəkatdır. Bu Türk hərəkatıdır, Türk dünyasının hərəkatıdır. O da hamısı canla bir-birinə bağlıdırlar. 21 Azər hərəkatı hamımıza mübarək olsun. Baxmayaraq ki, bu hərəkatı qanında boğdurlar. Amerikalılar etiraf eləməlidirlər. Mən bunu Amerikada, Washingtonda olanda onların yetkililərinə demişəm. Dedilər, bəli elədik. Milli mənafiəmiz icab elədi. Əgər Amerikanın milli mənafiəyi icab edirdisə, bu günləri Amerika gözünü açmalıdır. Teröristləri, irticacıları, şahanistləri bölgədə dəstəkləməməlidir. Onlar Rusa uduzar. Amerikada gözünü açmalıdır, bilməlidir ki, hansı səhvlərə yol veribdir. Bəli, biz o aliyasıdır.
Biz demokrasi, azadlıq, insan azadlığı və terora qarşı bir millət olan millətik biz. Ona görə də dövlətlərimizi saygı ilə yad edərək Azərbaycanın güneyinə Sayın Cavad bəyin zəhməti ilə ki, bu kanal açılıbdır, televizyon ki, gedir və yenə də bu gün də göstərdi ki, biz hər anda dövlətimizlə, Qafar bəy buradadırlar, dövlətimizlə və konsulumuz buradadırlar, dövlətlərimizlə bir yerdir. Millətimiz dövlətləri ilə yaşayacaq. Heç bir səhvə yol vermək olmaz. Dövlətdən kənar durmaq olmaz. Təşəkkür edirəm.